İştirakçıları, dövlət rəsmiləri, xanımlar və cənablar, zəfərimizin əsl memarları, igid qəhrəmanlar, mən də hər birinizi qeyri-hökumət təşkilatları, dövlət dəstəyi agentliyi adından salamlayıram. Çox şadam ki, biz agentlik olaraq vətəndaş cəmiyyəti təsisatlarının faydalı layihələrini və ideyalarını dəstəkləyirik. Onları həm konsultativ, həm maliyyə dəstəyi göstəririk. Bayaq Lalə xanım da çıxışında qeyd elədi. Ölkə prezidentinin qeyd etdiyi kimi Şuşasız bizim missiyamız yarımçıq qalardı. Bu kəlam həm hərb meydanı üçün, həm zəfərimiz üçün keçərlidir, həm də agentlik olaraq Şuşa ili çərçivəsində müsabiqə elan etmədən bizim layihələrimiz və ideyalarımız yarımçıq qalardı. Odur ki, Şuşa ili çərçivəsində ölkə prezidentinin müvafiq sərəncamına uyğun olaraq Qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyi də xüsusi qrant müsabiqəsi elan etdi və müsabiqəyə 250-dən çox bir-birindən maraqlı, Şuşanın tədqiqatına, təbliğına həsr olunmuş layihələr müraciət olundu. Və əminliklə sizə deyə bilərəm ki, istər ekspertlər üçün, istərsə də agentliyin müşahidə şurası üzvləri üçün çox çətin seçim idi. Və biz nəticədə 22 layihəni dəstəklədik. Tam şəffaf şəkildə Şuşanı sevərək və doğrudan da Şuşanın tanıdılmasına tövbə verəcək layihələrə çalışdıq, üstünlük verək. Və əminəm ki, bugün izləyəcəyiniz Şuşanın 270 anı ekran əsəri də bu layihələr içərisindədir. Təbii ki, donor təşkilat olaraq biz filmin ssenarisindən məlumatlıyıq. Amma Lalə xanıma dəfələrlə müraciətlərimizə baxmayaraq, biz filmi özümüz də izləməmişik. Bugün burada ilk dəfə hamıyla birgə izləyəcəyik. Amma ssenari kifayət qədər personal yazılıb və təxminən 45 nəfərli heyətlə çəkilmiş çox möhtəşəm bir ekran əsəri olacaq. Mən fürsətdən istifadə edib təşkilatın bütün üzvlərinə, bu filmin ərsəyə gəlməsində əməyi olan hər kəsə təşəkkür edirəm və bir daha bütün auditoriyada əyləşən hər kəsi Zəfər günü, Bayraq günümüz münasibəti ilə, Şuşanın bizə əbədiyən qayıtması münasibəti ilə təbrik edirəm. Şuşanın azad olunmasında canından keçən şəhidlərimizin əziz ruhu qarşısında ehtiramla baş əyirəm. Şəhid analarına, Şuşanı bizə qaytaran Şuşanın memarlarına, əziz igidlərimiz sizin qarşınızda baş əyirəm. Və arzulayıram ki, zəfərimiz daimi, müstəqilliyimiz əbəd olsun. Sağ olun.